Hər vaxtınız xeyir. TV Xəbərin saat 15 olan buraxılışı ilə qarşınızdayıq. Əvvəlcə anonslar. Ordumuzun mövqeyləri növbəti dəfə atəşə tutuldu. Bölmələrimizin cavab tədbirləri ilə Ermənistanın təxribatlarının qarşısı alındı. Ermənistanla münasibətlərin normallaşması istiqamətində intensiv işlər gedir. Xarici İşlər Naziri Ceyhun Bayramov İranla münasibətlərdən də danışdı. İkinci ixtisas qrupu üzrə ali təhsil müəssisələrinə qəbul imtihanı keçirildi. Azərbaycana əsasən hansı ölkələrdən turistlər gəlir? Onlar daha çox hansı bölgələrimizə maraq göstərirlər? Türkiyədən dönən Azov komandirləri cəbhəyə qayıtmaq niyyətindədirlər. Rusiya Azov komandirlərinin Ukraynaya qayıtmasını razılaşma şərtlərinin pozulması kimi dəyərləndirir. İndi isə daha ətraflı. İyulun 8-i saat 23:40-dan iyulun 9-u saat 6:05-ədək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun Yuxarı Şorca və Zərkənd, Agaraq rayonunun Kərçivan yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqeylərindən ordumuzun Kəlbəcər rayonunun Bəzirxana və Dəmirçidam, Naxçıvanın Ordubad rayonunun Kilit yaşayış məntəqələri istiqamətlərindəki mövqeylərini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutublar. İyulun 8-i saat 22:35-dən 23:10-adək isə Rusiya sülhməramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri tərəfindən ordumuzun Şuşa və Kəlbəcər rayonları istiqamətlərində yerləşən mövqeyləri də atəşə tutulub. Bölmələrimiz tərəfindən bu istiqamətlərdə cavab tədbirləri görülüb. Ermənistan Silahlı Qüvvələrinə məxsus kvadrokopterlərin ordumuzun Naxçıvan Muxtar Respublikası və Laçın rayonu ərazilərində yerləşən mövqeyləri, qeyri-qanuni erməni silahlı dəstələrinə məxsus kvadrokopter isə Xocavənd rayonu Tağavert kəndi istiqamətində yerləşən bölmələrimizin mövqeyləri üzərində kəşfiyyat xarakterli uçuşlar aparmağa cəhd göstəriblər. Müdafiə Nazirliyindən verilən məlumata görə görülən təxirəsalınmaz tədbirlər nəticəsində mövqeylərimiz üzərində uçuşlar həyata keçirməyə cəhd göstərən kvadrokopterlərin fəaliyyətinin qarşısı alınıb. Eyni zamanda mühəndis texnikasının cəlb olunması ilə müxtəlif istiqamətlərdə təminat yollarının genişləndirilməsi, səngərlərin qazılması, sığınacaqların hazırlanması, eləcə də döyüş mövqeylərinə müşahidə kameralarının quraşdırılmasına cəhd edən qeyri-qanuni erməni silahlı dəstələrinin fəaliyyəti dayandırılıb. Son aylar Ermənistanla münasibətlərin normallaşması istiqamətində intensiv işlər gedir. Bunu Xarici İşlər Naziri Ceyhun Bayramov jurnalistlərə açıqlamasında deyib. O bildirib ki, bu müddət ərzində liderlər səviyyəsində bir neçə görüş keçirilib, eyni zamanda Xarici İşlər Nazirləri səviyyəsində də intensiv təmaslar olub. İranla münasibətlərin mövcud vəziyyətindən də danışan nazir qeyd edib ki, İran qonşu ölkədir və Azərbaycan həmişə qonşu dövlətlərlə münasibətlərin müsbət inkişafında maraqlı olub. Bilirsiniz ki, son zamanlar iki ölkə arasında münasibətlərdə ciddi gərginliklər yaşamışdı. Bunun çox ciddi səbəbləri var idi. Biz o cümlədən İran tərəfindən də bu istiqamətdə arada olan fikir ayrılıqları götürməsi istiqamətində ciddi addımlar atmaq niyyətini görürük və hiss edirik. Və təbii ki, belə olan təqdirdə Azərbaycan tərəfi də adekvat qarşılıqlı addımlar atacaq. Liman, Baxmut, Avdiyevka və Mariyenka. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının məlumatına görə Rusiya ordusu hazırda əsas qüvvələrini məhz bu istiqamətlərə cəmləyib. Bu arada Azovstalı müdafiə edən Azov komandirləri prezident Volodimir Zelenski ilə bir yerdə Ukraynaya qayıdıblar. Hərbi birləşmənin komandirlərindən biri Deniz Prokopenko Lvovda jurnalistlərə açıqlamasında bildirib ki, Azov komandirləri cəbhəyə qayıtmaq niyyətindədirlər. Kremlin sözçüsü Dmitri Peskov isə Azov komandirlərinin Ukraynaya qayıtmasını Moskva, Kiyev və Ankara arasında mövcud razılaşmanın şərtlərinin pozulması kimi qiymətləndirib. Peskov bildirib ki, razılaşmaya əsasən bu şəxslər münaqişə bitənə qədər Türkiyədə qalmalıydılar. O həmçinin qeyd edib ki, Azovçuların təhvil verilməsi ilə bağlı Rusiyaya heç bir məlumat verilməyib.
Sudan ordusunun Omdurman şəhərinə hava zərbəsi 22 nəfərin ölümü ilə nəticələnib. Bu barədə ölkənin Səhiyyə Nazirliyi xəbər yayıb. Məlumata görə onlarla insan yaralanıb. Qeyd edilir ki, son günlərdə məhz bu şəhərdə ağır döyüşlər gedir. Buna səbəb çevik reaksiya qüvvələrini Dərfurdakı bazalarla birləşdirən əsas yolun şəhərin qərb hissəsindən keçməsidir. Braziliyanın Recife şəhərində yaşayış binasının uçması nəticəsində ölənlərin sayı 11-ə çatıb. Bu barədə yerli hakimiyyət orqanları xəbər yayıb. Ölənlərdən 4-ü az yaşlıdır. Daha 3 nəfərin isə taleyi məlum deyil. 3-ü yeniyetmə olmaqla 7 nəfəri dağıntılar altından sağ çıxarmaq mümkün olub. Yerli hakimiyyət orqanlarının bildirdiyinə görə 4 mərtəbəli yaşayış binası 2010-cu ildə yararsız elan edilib və boşaldılıb. Ancaq 2 il sonra sakinlər öz başına həmin binaları zəbt ediblər. Özbekistanda növbədən kənar prezident seçkilərində seçicilərin 33,5%-dən çoxu səs vermədə iştirak edib. Bununla da qanunvericiliyə əsasən ölkədə prezident seçkiləri baş tutmuş sayılır. Bu barədə Özbekistan Mərkəzi Seçki Komissiyasının sədri Bahrom Kuçkarov bildirib. O, həmçinin qeyd edib ki, səs vermə başlayandan heç bir ciddi qanun pozuntusuna rast gəlinməyib. Qeyd edək ki, Özbekistan Xalq Demokratik Partiyasından Uluqbek İnoyatov, Liberal Demokrat Partiyasından Şafqat Mirziyoyev, Adolat Sosial Demokrat Partiyasından Robaxon Mahmudova, Özbekistan Ekologiya Partiyasından Abdüşükür Həmzəyev prezidentliyə namizəddilər. İTV xəbərə baxırsınız. Dövlət İmtahan Mərkəzi 2-ci ixtisas qrupu üzrə ali təhsil müəssisələrinə qəbul, həmçinin 3-cü ixtisas qrupunun alt qrupları üçün coğrafiya fənni üzrə imtahan keçirib. Bakı, Naxçıvan və Gəncə də daxil olmaqla 16 şəhər və rayonda təşkil olunan imtahanlarda 20836-ya yaxın abituriyent iştirak edib. Hər il təşkil olmuş imtahanlar kimi imtahanı idi. Suallar yəni asan, orta, çətin tipli bölünmüşdü. Coğrafiya, tarix və riyaziyyat fənləri olmaqla 3 fəndən idi. Qəşəng suallar var idi. Tərtib edənlərin əllərinə sağlıq. İnşallah yüksək nəticə gözləyirəm. Birinci imtahanda 640 bal yığmışdım. İndi prezident təqaüdünə hazırlaşmaq üçün gəlmişəm. Hamı uğurlar. Birinci mərhələdən 346 bal yığmışdım. Fikirləşdim ki, özüm elə belə sınava gedim. Bəlkə dedim artıraram. O da ki, gəldim, çox gözəl keçdi imtihan. Suallar da çox rahat idi, bilənə rahat idi. Övladımın təəssüratından anladım ki, imtihan bu dəfə də çox gözəl keçibdi. Bütün balalara uğurlar arzu edirəm, o cümlədən öz övladıma uğurlar arzu edirəm. Yəqin ki, gözəl nəticə olacaq, əminik. Kütləvi informasiya vasitələri arasında qəzet və jurnallar özünəməxsus yer tutur. Cəmiyyətin informasiya əldə etməsində bu mətbu nəşrlərin bir sıra üstün imkanları olsa da, əvvəlki illərlə müqayisədə oxucu sayında xeyli azalma müşahidə olunur. Oxucular və satıcılar bu halı bir neçə səbəblə izah edirlər. İzləyək. Ölkəmizdə yetərincə mətbu nəşrlər var. Qəzetin televiziya və radiodan üstün imkanlar da mövcuddur. Belə ki, vətəndaş elektrik enerjisinin internetdə olmadığı şəraitdə köşklərdən qəzet alıb oxuya bilər. Ancaq son illər qəzet oxucularının sayı xeyli azalıb. Bu, özünü bölgələrdə də göstərməkdədir. Elə olur ki, rayonda park və ictimai yerdə təşkil edilən bir köşkə gün ərzində cəmi 2-3 adam yaxınlaşıb qəzet alır. Bəzən heç o da olmur. Bu köşkə xarici nəşrlər demək olar ki, gəlmir. Yerli qəzetlərin isə qiyməti 40-80 qəpikdir. İl-ildən tənəzzülə gedir. Əvvəllər, məsələn, alan çox, alıcılıq çox idi. Məsələn, futbol qəzetini 4-5 dənə satılırdı, indi bir dənə satılır. Çəkiliş apardığımız müddətdə də köşkə yaxınlaşıb qəzet alan görmədik. Alıcılar isə əsasən dəftərxana və digər məhsulları alırdı. Burada qələmlə tutmuş, lotereya və tütün məhsullarına kimi görmək olar. Fakt isə odur ki, qəzet oxuyanlar kəskin azalıb. Sakinlər də bunu etiraf edirlər. Məlumatı internet resursları və sosial şəbəkələrdən əldə etdiklərini deyirlər. Bir sözlə, qəzetə ehtiyac duymadıqlarını bildirdilər. Təbii ki, qəzet oxucularının sayı kəskin azalıbdır. Mən belə başa düşürəm ki, bir vətəndaşım bunun azalmasına səbəb internet şəbəkələri, internet sosial medianın yəni sürətlə inkişaf eləməsidir. Təbii ki, bu da gözəl hallardandır. Çünki qəzetdə məlumatları biraz gec əldə edirik. Təbii ki, sosial şəbəkələrdə bu xəbərlər daha tez
daha hasan elde olunur. Oxuyurum hərdən. Yəni hər oxuyuram, amma ondan ən çox ya sonuncu sosial mediada, yəni internet istifadə edirəm. Yəni istifadə edirəm məsələn budur ki, adi qəzetlər yəni tam geniş olmur istisiz xəbərlər olmur. Amma mediada, yəni sosial mediada istisiz xəbərlər olur, hər bir saatın xəbərləri çıxır. Onunla bağlı yəni o gözəldir. Bir ay ərzində Tovuz rayonunda fəaliyyət göstərən 4 köşkdən birinə təxminən 600-850 manatlıq satışa qəzet və jurnallar çıxır ki, onun da 50% ancaq satılır. Rayona gələn dövrü nəşrlərin böyük əksəriyyəti isə təhsil müəssisələrinin, ayrı-ayrı təşkilat, idarə və müəssisələrin abunəçisi olduğu qəzet və jurnallardır. Özümüzün internet səhifəmiz var, elə də icra hakimiyyətinin internet səhifəsi var. Oradan maraqlanırlar. Kimə də lazımdır, gəlib qəzet götürür, qəzet alır. Sadəcə olaraq bu qəzeti bunlara pulsuz paylayanda bunlar çox böyük həvəslə, yüzlərlə insan götürmək istəyir. Bu qəzetin də qiyməti bahadır, bir qəzet bir şörək qiymətinə başa gəlir. Mən insanları da başa düşürəm. Unutmaq olmaz ki, qəzet və jurnallarda dərc olunan məqalələr, elmi araşdırmalar, müəllif yazıları, jurnalist araşdırmaları olan çox dəyərli yazılar var ki, bunlar da cəmiyyətin maariflənməsinə və dünya görüşünün artmasına xidmət edir. Ümid edək ki, qəzetlər vaxt gələcək, yenidən öz oxucudan sevilərək alınacaq. Park və xiyabanlarda, ictimai nəqliyyatda əlində qəzet oxuyan şəxsləri yenə görə biləcəyik. Hürü Əliyeva, Ruslan Əhmədov, Vaqif İbrahim Xəlil, ITV Xəbər, Tovuz. Yaponiyada qızılın qiyməti yenidən tarixi maksimuma yüksəlib. Analitiklər belə halın dünyadakı iqtisadi-siyasi böhranın fonunda baş verdiyini bildirirlər. Maraqlıdır, ölkəmizdə qızılın dəyəri hansı qiymət aralığında dəyişir? Dünyada gedən proseslər fonunda qızılın qiyməti yüksəlməyə başlayıb. Xüsusilə Yaponiyada dəyərli metalın qiyməti tarixi maksimuma çatıb. Maraqlıdır. Ölkəmizin qızıl bazarında vəziyyət necədir? Son günlərdə qızıl nisbətən qalxıb, əvvəlki illərdən çox qalxıb. Son 10 ildə bu həddə çatdığı olmamışdır. Qızıl qalxıb və biraz alış çox nisbətən azalıb. Amma yenə də bununla yanaşı müasir mallara tələbat var, satış var. Daha çox 585 əyar, yəni türk qızıl 14K, 750 daha çox satılır 18K. Bunlara daha çox tələbat var. 1-2 ay bundan əvvəl qalxmışdı qızılların qiyməti, yenə düşüb stabil, həmənki qiymətdə də qalıb. 60-61 lom bu qiymətdə qalıb, 750 əyyar da lom qızılı bugünkü gün 72-75 manat bu qiymətdə də beləncinə qalıb. Xalqımızın toy və nişan mərasimləri üçün qızıl zinət əşyaları almaq kimi bir adət ənənəsi var. Qızılın qiymətlərində artımlar olsa belə, insanlar borca xərcə girib, qızıl almağa məcburdular. Qızıl doğrudan da çox bahalaşıb, həqiqətən. Mənim yadıma gəlir qabaq bir sepi, qaydasında olan bir sepi biz ucuz alırdıq. Nəinki indi qat-qat artığınadır. Düzdür, bahaçılıq hər yana təsir elədiyindən elə qızıla da təsir eləyib, bu bir mənalıdır. Biraz qiymətlər bahadır, çünki nəsə almaq istəyirsən, gedirsən mağazaya, görürsən bahadır. Fikrim var, 15 qramlıq almağa məcbursan 8 qram, 6 qram almağa. Yəni, qiymətlər belə götürəndə çox yüksəkdir. Beynəlxalq siyasi-iqtisadi proseslər digər sahələr kimi qızıla da təsirini göstərir. Təbii ki, qızıla olan tələbin artması fonunda qızılın qiymətlərində artımları ortaya çıxarır. Hazır ki, məqamda da deməli, Rusiya-Ukrayna müharibəsindən dolayı dünya bazarlarında baş verən, o cümlədən də ümumi iqtisadi təlatümlər qeyri-müəyyənliyi şərtləndirir ki, bu da qızılın qiymətlərinə təsir sötüşmür. Görünən odur ki, bu dəyərli metalın qiymətində dəyişiklik hələ bir müddət davam eləyəcək. Xanlar Əlizadə, Zaur Ağamir, ITV Xəbər. ITV Xəbərdən bu saata çatdırmaq istədiklərimiz bunlardan ibarət idi. Saat 18:00-da yenidən qarşınızda olacaq. Salamat qalın.